Məlum olduğu kimi noyabr ayının 16-sında Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sayəsində ölkəmizə qarşı geniş miqyaslı təxribat əməlləri törətdilər və düşmənin məqsədi dövlət sərhədinin bu istiqamətini və yerləşən yüksəklikləri ələ keçirmək eyni zamanda hərbi üstünlüyə nail olmaq idi. Ancaq təbii ki, Azərbaycan ordusu və Azərbaycan silahlı qüvvələrinin şəxsi heyəti lazım olan cavabı ermənilərə verdi və onlar əslində tamamilə geri oturdular və nəticə etibarilə Ermənistan silahlı qüvvələri 30 nəfərə yaxın şəxsi heyətini itirdi, 40 nəfərə yaxın yaralılar oldu və təbii ki, bizim hərbi qüvvələrin endirdiyi zərbələr nəticəsində onların bir sıra hərbi hədəfləri məhv edilməklə yanaşı, onlar ciddi şəkildə həm də texnikalar itirdilər. Bütün bunların fonunda regionda baş verən hadisələr təkcə bu coğrafiyada yerləşən dövlətlərin, yəni Cənubi Qafqaz coğrafiyasında yerləşən dövlətlərin deyil, ümumilikdə dünyanın bütün aparıcı ölkələrinin diqqət mərkəzində oldu. İstər Avropa İttifaqının rəhbərliyi səviyyəsində, istər ATƏT səviyyəsində, istər Birləşmiş Millətlər Təşkilatı səviyyəsində, Kanada, Amerika Birləşmiş Ştatları, Rusiya, Almaniya, bir çox ölkələr bu məsələlərlə bağlı öz mövqelərini ortaya qoydular. Ancaq məsələnin başqa görünən və görünməyən tərəfləri mövcud. Təbii ki, regionda gərginliyin artmasında maraqlı olan qüvvələr var. Eyni zamanda nəzərə alsaq ki, Azərbaycan coğrafiyasında bundan sonraki mərhələdə proseslərin idarə olunması, həm də dünyada yeni bir iqtisadi güc mərkəzinin formalaşmasına, həmçinin böyük transmilli layihələrin icrasında rol oynayacaqdır. Bu baxımdan bir çox məkirli qüvvələrin və eyni zamanda Azərbaycanla qonşuluq şəraitində yaşayan, əslində isə qonşuluq prinsiplərinə əməl eləməyən dövlətlərin təxribatçı əməlləri bu bölgədə münaqişə ocağının alovlanmasında maraqlıdır. Təbii ki, bu məsələlər zaman-zaman Azərbaycan cəmiyyətində, sosial şəbəkələrdə, eyni zamanda Azərbaycanın müxtəlif belə ictimaiyyət nümayəndələri tərəfindən müzakirə edilir və fərqli fikirlər, fərqli düşüncələr mövcuddur. Əslində, biz reallığın tam detallarını çalışıb cəmiyyətimizə çatdırmalıq və təbii ki, bu həm də bizə o baxımdan lazımdır ki, biz bundan sonraki mərhələdə, yəni postmünaqişə dönəmində daha çox savaşımızı informasiya məkanında qurmalıyıq. Necə ki, ermənilər zaman-zaman informasiya savaşında bizi üstələyiblər. Onlar öz saxtakar əməllərini, özlərinin belə deyək, o terror niyyətlərini əslində dünyaya həqiqət qismində sırmağa bacarıblar. Amma biz beynəlxalq hüquqla təsbit olunan haqlarımızı, eyni zamanda bizim Azərbaycanın ərazi bütövlüyünə olan təhdidləri, bizə yönəlik bəşəri cinayətləri dünyaya çatdırmaqda və onu dünyaya qəbul etdirməkdə təbii ki, çətinliklərdən üzləşmişik. Bunun başqa bir səbəbi də ondan ibarətdir ki, özünü demokratik dövlətlər hesab edən və böyük güclər, qərb ölkələri bu məsələlərə yanaşmalarında ikili standartı ortaya qoyublar. Amma biz cəmiyyət olaraq bugün daha dolğun informasiyaları və real vəziyyəti daha ciddi şəkildə təhlil etməliyik və bu informasiya savaşındakı rolumuzu və imkanlarımızı genişləndirməliyik. Mən istərdim elə son günlər regionda baş verən hadisələri, eyni zamanda ermənilərin təxribatı və terror aktları nəticəsində Azərbaycana yönəlik addımlar ətrafında bir fikir mübadiləsi aparaq. Qonağımız Modern Tədris Mərkəzinin direktoru politoloq Əli Quliyevdir. Əli müəllim, xoş gördük. Sabahınız xeyir olsun. İstəyərdim, biz paytaxtdan fərqli olaraq regionda fəaliyyət göstərən media təmsilçiləri olaraq, eyni zamanda ictimaiyyət nümayəndələri olaraq bu proseslərə öz mövqeyimizi, öz baxışımızı ortaya qoyaq. Siz necə dəyərləndirirsiniz? 15 noyabr, 16 noyabr hadisələrinin əslində kökündə dayanan başlıca amillər, başlıca faktorlar nələrlə bağlıdır? Sabahınız xeyir olsun bir daha. Tamaşaçılarımızı salamlayıram, sizləri salamlayıram. Hörmətli İnqilab müəllim, bildiyiniz kimi Azərbaycan tarixinə şərəflə, qızıl hərflərlə yazılmış şanlı Qarabağ zəfərindən artıq bir il keçib. Çox yaxın vaxtlarda biz 8 noyabr tarixində bu qələbənin yüksək əhval-ruhiyyəsini, bu qələbənin şanlı sevincini dəyərləndirmişik və bütün xalq olaraq bunu bir yerdə qeyd etmişik, bayram etmişik. Qələbədən bir il keçməsinə baxmayaraq düşmən və düşmənə havadarlıq edən təbii ki, regionda olan dövlətlər Azərbaycanın bu uğurlu qələbəsini təbii ki, həzm edə bilmir. Nəzərə alsaq ki, burada təkcə Azərbaycan öz ata-baba torpaqlarını geri qaytarmayıb, nəzərə alsaq ki, Azərbaycan öz torpaqlarını, özünə məxsus olan hüquqlarını, haqqlarını bərpa etməklə yanaşı, eyni zamanda sizin vurguladığınız kimi regionda yeni transmilli layihələrin həyata keçirilməsinə vəsilə olur. Eyni zamanda şərqlə qərbin birləşdirilməsində
yeni bir alahiyelerin hayata keçirilmesi istiqamətində uğurla addımlayır, irəliləyir. Və bu hallar təbii ki, regionda özünü, özlüyündə nisbətən güc dövlətləri hesab edən dırnaqarası qonşularımıza mənfi təsir göstərir. Son günlər baş verən hadisələr heç təbii ki, Sərhəd cəbhədə baş verən hadisələr ürək açan deyil, belə ürək açan deyil ki, Azərbaycan xalqı, Azərbaycan dövləti torpaqların işğalından 30 il keçdiyi bir devirdə belə hətta düşmənçilik siyasəti yürütməmişdir. Yalnız öz haqlarını əldə etmək istiqamətində siyasi, diplomatik yollara əl atmışdır. Qan tökülməsinin tərəfdarı olmamışdır. Bugün də ölkəmiz, Gürcü xalqımız, bizim sərkərdəmiz, möhtərəm cənab prezidentimiz bu istiqamətə əl atmaq niyyətində, fikrində deyil. Ancaq buna baxmayaraq, düşmən dövlət öz havadarlarının təsiri və təzyiqi nəticəsində dövlətimizi bu yola vadar edir. Bir məqamı, bir neçə məqamı daha doğrusu diqqətinizə çatdırmaq istəyirəm. Baxın, baş verən hadisələr hansı fonda, hansı tarixlərdə, zəmirlərdə baş verir. 15-16 noyabr tarixlərində baş verən hadisələr yaxın günlərdə Azərbaycan Respublikasının prezidenti Möhtərəm İlham Əliyev cənablarının da qatıldığı və Türk dövlətlərinin mükafatı ilə təsis olunduğu bir tədbirin keçirilməsi ərəfəsinə təsadüf edir. Təxribat məhz noyabrın növbəsində Laçın dəhlizində. Bəli, Laçın dəhlizində baş verdi. Şuşada qumbara atmaqla, partlayış törətməyə cəhd göstərməklə baş verdi. Yəni, Ermənistan dövləti daimi olaraq özünün tarixi keçmişində atdığı addımları təkrarlamağa çalışır. Yəni, nəzərə alsaq 1988-89-cu illərdə baş verən hadisələr də bu kimi xırda nüanslarla başlayıb, sonradan böyüyüb qlobal müharibə şəraitinə qədər gətirib çıxarmışdı. Və digər məqamları diqqətinizə çatdırmaq istəyirəm. Nəyi? Xüsusən bugün Cənubi Qafqazda, ümumiyyətlə, regionda, region dövlətlərini, yəni bizə dost olmayan, dırnaqarası qonşu dövlətləri narahat edən ən əsas məsələ Şərqi Zəngəzur dəhlizinin açılması məsələsidir. Ermənistan, dəfələrlə Ermənistan dövləti və Nikol Paşinyanın fikirlərində Şərqi Zəngəzur dəhlizi, Zəngəzur yolu filan bu istiqamətlərdə kiçildilərək, kiçik məfhum şəkildə təqdim edilməyə çalışır. Və heç şübhəsiz ki, Zəngəzur dəhlizinin açılması istiqamətində söhbətlərin başlaması və Türkiyə Respublikasının prezidenti möhtərəm Rəcəb Tayyib Ərdoğanın Azərbaycana gəlməsi, Füzulidə olması, Şuşada olması, Zəngilanda məhz görüş toplantının keçirilməsindən sonra İran İslam Respublikasının məkirli addımları və bu hadisələri heç bir halda, heç bir nüansda qəbul etməməsini açıq-aşkar ortaya qoyması və Azərbaycana diplomatik yolla, siyasi yolla deyil, güc göstərmək yolu ilə təsir etməyə çalışması xatirimizdədir. Sevindirici hal ondadır ki, Azərbaycanın uğurlu siyasəti, cənab prezidentimizin apardığı yüksək diplomatik siyasi xətt dost dövlətlər tərəfindən müsbət təsirlə qarşılanır və Azərbaycanın bu mövqeydə, bu istiqamətdə, situasiyada tək olmadığını İran İslam Respublikasına bir daha xatırlatması ilə və Azərbaycanın sərt mövqe nümayiş etdirməsi ilə məhz İran İslam Respublikasının həm güc cəhətdən, həm siyasi diplomatik cəhətdən yerinə oturulmuşdur. 15-16 noyabr tarixlərində baş verən hadisələrə bir daha bir tərəfdən diqqət yetirək. Başqa vaxtda, əvvəlki hadisələrdə, belə deyək, 12 noyabrda, ondan əvvəlki baş verən hadisələrdə, cəbhədə atəşkəsin pozulması nəticəsində baş verən hadisələrdə, İran-İslam Respublikasının güc göstərməsi məqamları artıq kənarda qalıb. Bugün İran-İslam Respublikasının prezidenti, Rusiya prezidentinə zəng vuraraq, yalnız xoş, belə deyim, yəni siyasi diplomatik dildə öz fikirlərini səsləndirir ki, bəs cəbhədə baş verən vəziyyətlə bağlı narahatdırlar,
sərhədlərin pozulması qəbul olunmazdı. Dönə-dönə sərhədlərin pozulması ifadəsi. Orada eyni zamanda sərhədlərin dəyişdirilməsi bəli, ifadəsi. Bəli, sərhədlərin dəyişdirilməsi ifadəsi İran İslam Respublikasını, belə deyim, mövcud vəziyyətdə gündəmdə narahat edir. Bunun arxa fonunda nə dayanır? Təbii ki, İran İslam Respublikası narahatdır ki, Azərbaycan bugün geri qaytardığı Qarabağın ardı ilə öz atababa torpaqlarını, Zəngəzur torpaqlarını, Göyçən mahalını geri qaytarmaqla Azərbaycan xalqının, millətinin fikrində oyanan, fikrində yananan bu oyanış tarixi Azərbaycana məxsus olan Cənubi Azərbaycanın geri qaytarılması ilə də bir gün nəticələnə bilər. Və bu, İran İslam Respublikasını təbii ki, narahat edir. Yəni, bugün əgər sərhədlərin dəyişdirilməsi Ermənistan istiqamətində aparılırsa, buna təkcə Ermənistan-İran münasibətlərində iqtisadi zəmində baş verən dəyişiklik kimi yanaşmaq lazım deyil. Biz həm də buna sərhədlərin dəyişdirilməsi yox, Azərbaycanın beynəlxalq hüquqla təsbit olunmuş sərhədlərinin bərpası anlayışında yanaşmaq. Bəli, bərpa olunması anlayışında yanaşmalıyıq. Biz bunu belə qəbul edirik. Ancaq yenə təkrar edirəm, qonşu dövlətlər deyəndə qonşu dövlət İran İslam Respublikası bunu bu formada qəbul etmir. Özünün həm iqtisadi vəziyyətindən narahatdır, həm gələcəkdə baş verə biləcək, qarşılaşa biləcəyi siyasi vəziyyətindən, özünün ərazi sərhədlərinin yenidən Azərbaycan Respublikasının xeyrinə dəyişdirilməsindən möhkəm narahatdır. Yəni, biraz obrazlı şəkildə desək, bugün o xain xoflu olar da, adətən İran düşünür ki, Azərbaycan onun ərazi bütövlüyünə təhdidlə yanaşa bilər, onun ərazi bütövlüyünü şübhə altına ala bilər, amma Azərbaycanın belə bir, belə deyək, məqsədi olmuyor. Azərbaycan hər zaman qonşularına onların o haqları baxımından yanaşıbdır, beynəlxalq hüquqda təsbit olunan formada yanaşıbdır və Azərbaycan heç vaxt İran İslam Respublikasına yönəlik bu və ya digər formada separatçı fikirlər, digər deyək ki, onların daxili auditoriyasına hesablanmış hansısa bir dağıdıcı fikirlər heç vaxt səsləndirməyibdir. Hər zaman qonşuları ilə diplomatik münasibətləri ən üst səviyyədə qurmağa çalışıbdır və eyni zamanda münasibətlərində səmimi olduğunu, etibarlı olduğunu ortaya qoyubdur. Amma nə yazıq ki, bizim qonşularımız, istər Rusiya, istər İran, istər Ermənistan, təbii ki, bunlar heç zaman mövqelərində, onlar münasibətlərində səmimi olmayıblar. Hər zaman onların münasibətlərinin arxasında bir məkir dayanıb, bir plan dayanıb, özü də çox çirkin planlar dayanıb və bunu zaman-zaman da Azərbaycana qarşı istifadə ediblər. Bilirsiniz, qalab mələdim. Biz bilirik ki, və artıq dünyaya, Avropa dövlətlərinə, bütün dünyaya Azərbaycanın bir tolerant dövlət olaraq öz əhalisi, öz belə deyim, dövləti tərkibində yaşayan xalqlara göstərdiyi münasibətdə ən üstün seçilən bir dövlət olaraq tanınmasını artıq necə deyirlər, bir qəbul etdirmişik. Bugün Azərbaycanın tərkibində bir çox xırda xalqlar yaşayır. O cümlədən də azərbaycanlılar qonşu dövlətlərin ərazilərində yaşayırlar. Baxmayaraq ki, bəli, təbii ki, bunu çəkinmədən demək lazımdır. Zamanı ilə, vaxtı ilə bizim azərbaycanlıların yaşadığı torpaqlar Azərbaycana məxsus olub. Ancaq tarix keçdikcə, təbii ki, bağlanan, baş verən müharibələr, bağlanan sülh müqavilələri, sazişlər, Azərbaycan dövləti hər bir hüquqi normativ akta böyük hörmətlə yanaşan və dəyər verən bir dövlətdir. Bu günlərimdə öz siyasətini bu istiqamətdə qurur və uğurla davam elətdirir. Bugün Gürcüstanın bir neçə bölgəsində azərbaycanlılar yaşayır, bunu hər kəs bilir, bütün dünya dövlətləri də bilir. Buna baxmayaraq bizim millətimizin həmin dövlət ərazisində hər hansı bir ixtişaş yaratmasına, hər hansı bir ərazi iddiasında olmasına heç cürə rast gəlinməmişdir. Dağıstan ərazisində yaşayır, o cümlədən Cənubi Azərbaycan ərazisində yaşayır. Bizim millətimiz bir çox dövlətlərin ərazisində yaşaya bilər, amma biz həmin dövlətlərin ərazilərinə, sərhədlərinə hörmətlə yanaşırıq. Eyni zamanda da həmin dövlətlər bizim hüquqi normativ aqlarla müəyyən olunmuş, təsdiq olunmuş sərhədlərimizə hörmətlə yanaşmalıdırlar, etiram göstərməlidirlər. Təbii ki, artıq Azərbaycan 30 il bundan qabaqçı Azərbaycan deyil. Azərbaycan öz gücünü, öz uğurunu, öz siyasi dəsti xətti ilə eyni zamanda döyüşlərdə, meydanlarda
öz hünəriyle göstermiş bir dövlətdir. Bəli, 44 günlük savaş təkcə müharibə meydanında deyil, ümumilikdə siyaset meydanında, bəli, eyni zamanda geostrateji baxımdan bu bölgədəki siyasi dəngələri dəyişməyi bacardı. Yəni bu siyasi dəngələr artıq dəyişib. Bugün Cənubi Qafqaz regionuna olan münasibətlər, bu regiondakı proseslərin idarə olması artıq tamam başqa bir mexanizmlər üzərindəndir. Bu halda və bu ermənilərin təxribatı fonunda ortaya çıxan başqa bir məsələ var. Bu nədir? Rusiya, Ermənistan münasibətlər, burada söhbət dövlət diplomatik münasibətdən gedir. Eyni zamanda Ermənistanın vətəndaşı, yəni Ermənistan vətəndaşlarının bir kəsiminin Rusiyaya olan münasibəti. Biz nəzərə alsaq ki, məhz bir neçə gün bundan öncə bildiyiniz kimi İrəvanda etiraz aksiyası keçirildi və bu etiraz aksiyasında Rusiya əleyhinə kifayət qədər sərt fikirlər səsləndirildi. Hətta həmin mitinglərdə belə bir fikir səsləndi ki, erməni və rus xalqları arasında heç vaxt dostluq olmayıbdı. Ermənistan həmişə Rusiya üçün albir predmeti, albir obyekt olubdu. Ona görə də Rusiya-Ermənistan dostluğunu mifti və bu mif ifşa olunmalı. Bu, ermənilərin həmin mitinglərdə səsləndirdiyi fikirlərdir. Necə düşünürsünüz? Ermənilər heç vaxt əqidəli və səmimi olmayan ermənilərin bir kəsiminin Rusiyaya olan münasibətdə sərgilədiyi bu mövqi həqiqətən də Ermənistan cəmiyyətində artıq anti-Rusiya meyillərinin güclənməsi deməkdir, yoxsa ermənilər bununla Rusiyanı bu proseslərə cəlb eləmək üçün belə deyək, manevr edirlər və Rusiyanı qızışdırıcı mövqeyə sürükləmək istəyirlər. Bunu hansı kontekstdə yanaşmaq? Ümumiyyətlə, İnqilab xanım, bilirsiniz ki, bütün tarix boyu kiçik dövlətlər, ərazi baxımından kiçik dövlətlər, xüsusən də son zamanlar demokratiyanı əldə etmiş, müstəqilliyi əldə etmiş dövlətlər, böyük dövlətlərin ya sıx şəkildə maraq dairəsində olub ya da vasal asılılığında olubdu. MDB dövlətləri içərisində, yəni SSR-i dağıldıqdan sonra Azərbaycan Respublikasının müstəqilliyi əldə edib düzdür ərazilərini müəyyən qədər bir müddət itirməsinə baxmayaraq, özü sərbəst qaydada öz ayağı üstündə durmasına baxmayaraq, Ermənistan dövləti bu günə qədər də Rusiyanın vasal asılılığında yaşayan bir dövlətdir. Bu baxımdan bu yanaşma ilə yanaşsaq və Rusiyanın da Azərbaycana qarşı daima bir mənalı şəkildə tam səmimi olmadığını nəzərə alsaq, təbii ki, Ermənistanda baş verən hadisələrin növbəti bir çirkin oyunun, kampaniyanın olduğunu açıq-aşkar görə bilərik. Rusiya dövləti bugün əgər Qarabağın Azərbaycana qayıtmasında, Azərbaycanın müstəqil transmilli layihələrinin həyata keçirilməsində əsas faktor rolunu oynamasında göz yumursa, ona şərait yaradırsa, bu təkcə Azərbaycan dövlətinin belə deyim, siyasətinə bəslədiyi münasibətlə kifayətlənmir. Eyni zamanda qardaş Türkiyə Respublikasının Türkiyə-Rusiya münasibətləri zəminində Qafqazda olan böyük strateji, siyasi inkişafın, iqtisadi inkişafın fonunda qaynaqlanan bir hadisənin bir qismi nəticəsi kimi də bunu biz dəyərləndirə və qəbul edə bilərik. Bütün bu proseslərin fonunda baş verən hadisələri təhlil edən zaman Azərbaycan cəmiyyətini, Azərbaycanın demək olar ki, bütün kəsimini bir sual düşündürür. Və hesab edirəm ki, bu sual hər zaman aktualdır və biz zaman zaman bu sualın cavabını tapmalıyıq. Bu proseslərdə, yəni Rusiya bu prosesin harasındadır? Rusiyanın bu proseslərdəki mövqeyi hansı hissədədir? Neytraldır? Erməni yandaşıdır, Azərbaycanın haqqının yanındadır. Bunu müəyyən eləmək çətindir. Sizin baxışınız necədir məsələyə? Bu istiqamətdə mənim baxışım bu cürdür ki, Rusiya ümumiyyətlə Qafqazda öz gücünü, nüfuzunu itirmək marağında olan bir dövlət olmuyor heç vaxt. Yəni, bu gündən sonra inşallah ki, biz qələbəmizi əldə etmişik və mən inanıram ki, sülh müqaviləsi də yaxın vaxtlarda imzalanacaq Azərbaycanın qüdrəti, gücü, səyi nəticəsində. Ancaq bu o demək deyil ki, Rusiya dövləti, Rusiya Respublikası Qafqazdan marağını, niyyətini çəkə və Azərbaycandan öz maraqlarını çəkə. Sadəcə Rusiya dövlətinin Suriya, Rusiya, Türkiyə maraqları zəminində eyni zamanda Türkiyə, Azərbaycan, Rusiya maraqları zəminində Rusiyanın əlavə eləsək Qırım məsələsini. Qırım məsələsini ki, Türkiyə, Ukrayna, Azərbaycan, Ukrayna dəstəyi olmasın, Rusiya, Ukrayna münasibətləri yalnız ikili şəkildə
aydınlaşdırmaq, öz aralarında çözmək zəminində qalsın. Bu baxımından Rusiyanın qarşısına bir neçə faktorlar qoyulubdur. Sadəcə Rusiya bugün Azərbaycan-Ermənistan münasibətlərində göstərdiyi yumuşaq, belə deyim, neytrallığı yalnız məcburiyyətdən irəli gələn bir məsələdir. Başqa bir fakt deyil. Və bu zaman keçsə belə, heç vaxt dəyişəsi deyil. Rusiya tarix boyu ikili oyun oynamış bir dövlətdir. Bu günlərim Ermənistanda baş verən hadisələr, bugün erməni xalqının Rusiyanı qəbul etməməsi, bir qrupunun, bir qolunun Rusiyanı qəbul etməməsi, burada da ikili oyunun oynanması deməkdir. Siz bilirsiniz ki, Ermənistan tarix boyu üç dövlətin himayəsində olub, daimi birbaşa təsirdə olub Rusiyanın, iqtisadi cəhətdən maliyyələşib, dəstək alıb İranın və Fransanın. Ermənistanın Rusiyadan üz döndərməsi, Rusiyaya qarşı olması bugün Fransanın da marağındadır. Bugün İranın da marağındadır. Ancaq Azərbaycanın Şərqi Zəngəzur dəhlizini açması və birbaşa türk dilli dövlətlərin öz inkişafı ilə iqtisadi cəhətdən yüksəlməsi, həm eyni zamanda nəzərə alsaq ki, bu transmilli dəhliz təkcə iqtisadi zəmində deyil, eyni zamanda hərbi birliyin də mütəşəkkilliyinə vəsilə olur. Bu zaman demək olar ki, İranın təmiz neytrallaşmasına gətirib çıxardan bir haldır, bir amildir. Bu faktda yeganə qalır qarşı-qarşıya Fransa və Rusiya, Ermənistan marağı üzərindən. Amma burada başqa bir mənzərə ortaya çıxır. Ermənistanda, belə deyək, qütbləşmənin olması təbii ki, Rusiya lehdarları və qərb meyillilər və Rusiya tərəfdarları. Bugün proseslərin gedişi onu göstərmirmi ki, Ermənistanın hazırki vəziyyətindən həm qərb öz maraqları üçün istifadə edir, necə deyirlər, kullanır Ermənistanı, həmçinin Rusiya bu bölgədə münaqişənin davamlı olaraq əslində, belə deyək də, o külün altındakı köz olur, amma o külü üfrəndə o köz közərməyə başlayır, alovlanmağa başlayır. Yəni, bugün Ermənistana olan münasibət, həm qərbin münasibət, həm Rusiyanın münasibət, ümumilikdə hər ikisinin öz maraqları namində bunları kullanması anlamını nə dərəcədə kəsb edir və eyni zamanda İran faktorunun burada ön plana çıxması. İran nə dərəcədə maraqlıdır ki, Ermənistanın qərbə yaxınlaşması təbii ki, sabah NATO-Ermənistan münasibətlərinin daha isti səviyyəyə gəlməsinə gətirib çıxaracaq və NATO-nun Qafqazda olması birbaşa Rusiyaya və növbəti planda İrana təhdiddir. Bu kontekstdə vəziyyəti necə dəyərləndirmək olar? İranın Azərbaycan üzərinə, belə deyim, yəni həm siyasi diplomatik cəhətdən, həm hərbi cəhətdən güc göstərməsi nəticəsində siz çox yaxşı müşahidə elədiniz ki, Amerika Birləşmiş Ştatları olmaqla İsrail, Türkiyə və dünyanın bir çox dövlətləri, Pakistan konkret olaraq İrana öz gücünü, mövqeyini göstərdi. Və İran artıq siyasi arenada uduzduğunu gördü, Rusiyaya tərəf yönəldi. Rusiyaya tərəf yönəlməsinə baxmayaraq, mövcud vəziyyətin çoxluğun Azərbaycan tərəfində olduğunu görən Rusiyada İranın qapılarını bağladı. İranın müəyyən məsələlərdə əslində öz maraqları baxımından sırf öz maraqları baxımından. Bəli, sırf öz maraqları baxımından İrana yox dedi. Amma bu o demək deyil ki, bu üzdə görünən tərəfdir. Təbii ki, siz qeyd etdiyiniz kimi, bugün İran İslam Respublikasının qorxduğu, belə deyək, səmmi dildə ifadə eləsək, çəkindiyi yeganə güc NATO-dur. Bəli, hərbi güc, hərbi blok NATO-dur. Və nəzərə alsaq da ki, NATO-nun qoşun tərkibinin böyük hissəsini Türkiyə təşkil edir, bu İran üçün böyük təhlükədir. Və digər tərəfdən də nəzərə alsaq ki, İsrail dövləti ilə İran arasında olan münasibətlər pik həddədir və İsrail dövləti Türkiyə-Azərbaycan dostluğunun mərkəzində dayanan dövlətlərdən biridir. Bu, İran üçün olduqca daha artıq böyük təhlükədir. İranın mövcud vəziyyətdə Rusiya ilə səmimi münasibətə keçməsindən başqa digər çıxış yolu yoxdur. Ermənistan faktoru İran üçün sadəcə, belə deyim, regionda güc mərkəzinin yerləşməməsi və eyni zamanda da bu açıqda iqtisadi xətti, yəni iqtisadi yol xətti kimi istifadə etməsindən irəli gəlir. Qaldı Ermənistan dövlətinə, bilirsiniz ki, Ermənistan dövləti qrantla yaşayan bir dövlətdir. Ermənistan dövləti daima istifadə mənbəyi olur. Bu günlərində istifadə mənbəyidir. Sadəcə olaraq, münasibətlərin tənzimlənməsi
baxın, fikir verin. Deyirik ki, miting oldu, insanlar meydanlara çıxdı, etiraz etdi filan. Çox yaxşı bilirik siz də, biz də, yəni regionda olan ziyalılar olaraq biz də bunu müşahidə edirik, müqayisə edirik, aparı müqayisədən belə bir nəticə ortalığa çıxır ki, əgər bugün Rusiya dövləti bircə saat belə Nikol Paşinyanı müdafiə etməsə, həmin gün Ermənistanda çevriliş olmalıdır burada və dəyişiklik olmalıdır. Başqa bir hesab edirəm ki, mənzərə də mövcuddur və bu proseslərin təhlili fonunda başqa bir mənzərəni ortaya çıxarır. Baxın, hansı ölkələr NATO ilə daha sıx əməkdaşlığa cəhd göstəribsə və NATO ilə tərəfdaşlıq münasibətlərini belə deyək, üst səviyyədə təmin edibsə, Rusiya həmin dövlətləri cəzalandırır. Ukrayna, bəli. Gürcistan, hər ikisi ərazilərini itiribdir, məhz Rusiyanın işğalı nəticəsində. Bugün NATO-nun Ermənistana isti münasibətinin fonunda eyni halda bugün Qarabağda gedən proseslər, həmçinin sərhəd məsələsində Ermənistanın bu və ya digər formada bəzi məsələlərə məcbur edilməsində Rusiyanın addımını, Ermənistanı həmin adını sadaladığım iki dövləti cəzalandırma metodologiyasını bugün Ermənistana tətbiq etmirmi? Yəni, Rusiya tutaq ki, bu məsələdə biz bunu hamımız bilirik ki, böyükdən kiçiyə Rusiya heç vaxt Azərbaycana olan münasibətdə təbii ki, Azərbaycanın ədalətinin və haqqının yanında olmuşdur. Bizə münasibətdə səmmi deyil, hər zaman özünün geostrateji maraqlarından, iqtisadi siyasi maraqlarından çıxış edibdir. Bu aydındır və hər bir dövlətin də bu məsələlərdə bir münasibət sərgiləməsi hesab edirəm ki, normal qarşılanmalıdır. Amma bugün Ukrayna və Gürcistanın timsalında növbəti cəza alacaq dövlət Nikol Paşinyan hakimiyyəti hesab eləmək olarmı? Bir balaca, bir müddət əvvələ qayıtsaq, və sonuncu dəfə Ermənistana səfər edən hər iki Fransa-Rusiya dövlətlərinin prezidentlərini xatırlasaq, görərik ki, son Ermənistana qarşı göstərilən son münasibət daha sıx yaxınlaşma, daha belə deyim, maddi və mənəvi dəstək Fransa tərəfdən gəlmişdi. Xatirinizdədirsə. Eyni zamanda Avropa İttifaqının artıq 5 milyard avroya yaxın vəsaiti Ermənistana göstərməsi. Bəli, bəli. Təbii ki, siyasi strukturunu idarə edən, Ermənistan siyasi strukturunu idarə edən Rusiya buna biganə qala bilməzdi. Bəli, bugün Ermənistan dövləti bu və ya digər formada cəzalanır. Və bununla da yanaşı, Rusiya artıq neçə ildir əlində saxladığı Ermənistanın hər hansı bir formada inkişafa nail olmamasını, eyni zamanda onu himayə edən dövlətə qarşı ikili mövqe nümayiş elətdirməsini, gördüyü təqdirdə Azərbaycanla münasibətlərinin daha normal, yaxşı vəziyyətə gətirilməsinə qərar verir və bu da çox doğru qərardır və təbii ki, bizim tərəfimizdən də əslində Ermənistanın xilası, yəni o əhalinin, o coğrafiyada yaşayan Ermənistan vətəndaşlarının bugün sosial rifahı və onların xilası, həm də bir dövlət olaraq xilası bilavasitə Azərbaycana olan münasibətdir. 2016-cı ildən inqilab müəllim, 2016-cı ildə baş verən aprel döyüşlərindən bu məsələ Ermənistan-Azərbaycan münasibətləri siyasi diplomatik yolla, sülh yolu ilə öz həllini tapsaydı, bugün Ermənistan artıq özünün inkişafının bir dövrünü keçmişdir. Bəli, baxın, görün, nə qədər transmilli layihələr Ermənistandan yan keçir. Çəkilən neft kəmərləri, yollar, qaz xətləri, hamısı Ermənistandan yan keçirdir. Bunun hamısı Ermənistan iqtisadiyyatına vurulan zərbədir. Bunun hamısı Ermənistanın siyasi havadarlarının Ermənistanda idarə etməyə təyin etdikləri şəxslərin əli ilə erməni xalqının başına açdıqları oyunlardır. Təbii ki, xalq olaraq, millət olaraq hər bir xalq inkişaf etmək istəyir, eyni zamanda da erməni xalqı. Əlbəttə, istəyərdim sonda qısaca olaraq adı sülh məramlı olan Rusiya Silahlı Qüvvələrinin, hansı ki bugün Qarabağda yerləşdirilir, müəyyən ərazilərə nəzarət edir, onların oradakı fəaliyyətini necə dəyərləndirərdiniz? Zəhmət olmasa ondan bağlı da fikirlərinizi deyin, daha sonra biz Rusiya sülh məramlılarının Qarabağdakı fəaliyyəti, bu mənim şəxsi fikrimdir. Şəxsən Türkiyə Respublikasının, türk qardaşlarımızın orada olmadığı təqdirdə çox acınacaqlı vəziyyətə çata bilər. Bu günlərim, əgər onlar bu və ya digər formada hansısa bir addımı atırlarsa, nəsə etməyə çalışırlarsa,
O da məhz Türkiyə Respublikasının Türk əsgərlərinin bizim əsgərlərimizdən bircə orada iştirakının səbəbindən irəli gələn məsələdir. Başqa bir nəticəsi yoxdur. Rusiya heç vaxt sülhməramlı rolunda iştirak edə bilməz, etməyib, əslində də etməməli idi. Çünki baş verən hadisələrin ta əvvəlindən bu işin içərisində bu məsələlərin qaynaqlanmasına Rusiya dövləti birbaşa iştirak edib. O sülhməramlı olmamalı idi. Vəziyyət bu yerə çatıbdır. İnşallah ki, dövlətimizin xeyir naminə məsələlər həll olubdur. Qısa zamanda da elə hesab eləyirəm ki, sülh müqaviləsi bağlanılar. Möhtərəm cənab prezidentimizin uğurlu siyasəti nəticəsində sülhməramlara da ehtiyacımız qalmaz. Biz normal, ədalətli qaydada, beynəlxalq hüquq qaydalarına uyğun olaraq öz qonşuluq prinsipimizi həyata keçirilərik. Dövlətimizin, ölkəmizin inkişafı zəminində, regionda öz inkişafımızı təmin edirik. Əli müəllim, təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun, minnətdarım. Müzakirələrdə çox önəmli fikirlər səsləndirdiniz. Bugün dünyanın müxtəlif ölkələrində, müxtəlif münaqişə ocaqları olan ərazilərdə, bölgələrdə Rusiya dövlətinə qarşı formalaşmış çox kəskin bir münasibət var. Təbii ki, istər Ukraynada, istər Moldaviyada, istər Gürcüstanda, istərsə Azərbaycan regionunda, istərsə Ermənistanın özündə anti-Rusiya qüvvələrinin formalaşması və Rusiyaya kəskin şəkildə etirazların olması bütün bu münasibətlərin fonunda əslində Rusiyanın proseslərin idarə olunmasına və Rusiyanın proseslərdəki iştirakında səmimi olmadığının və hər zaman bu məsələlərdə özünün məkirli maraqlarını güdməsi fonunda baş verir. Yəni, bütün hallarda yaranan mənzərə onu deməyə əsas verir ki, əslində bütün bu münasibətlər Rusiyanın hak etdiyi münasibətlərdir. Yəni, nə əkibsə, onu da biçir. Bugün bütün hallarda Rusiya hər bir addımını öz siyasi maraqlarına uyğun şəkildə atıbdır. Eyni zamanda əsrlər boyu onlar ermənilərin nə qədər zatı qırıq, nə qədər qorxaq, nə qədər məkirli bir, nə qədər ikiyüzlü bir millət olduğunu bilə-bilə, onlara bu dərəcədə havadarlıq etməsi belə nəticə etibarı ilə Rusiyaya olan münasibətlərə də məhz bumerang effekti yaradacaqdır. Ancaq mən istəyərdim bu münasibətlərin fonunda fikrimi Lermontovun bir fikri ilə ifadə edeyim. Hesab edirəm ki, bütün regionlarda biz bu fikrə diqqət yetirməliyik. Əlvida yulmamış Rusiya.